Salam dostlar. Deməli, Rasim bəyin fosfor gübrəsinin Almaniya təcrübəsini bölüşməyinə münasibət bildirməyə ehtiyac duydum. Çünki orada paylaşımın altından fikrimi bildirsəm də tam olaraq mövzunu açıqlaya bilmədim. Öncədən deyim ki, fosfor haqqında çox gözəl bir paylaşım idi. Almanlar fosforu yazda havalar qızdıqdan sonra verir. Almanlar suda həll olan fosfor istifadə etdiyi üçün yazda fosfor verməkləri uyğundur. Bizdə isə şüşə kimi qranulları olan fosfordan istifadə olunur. Yəni amafosdan. Yəni bizim bu fosforu payızda istifadə etməyimizin əsas səbəblərindən biri ilə yaza qədər qranulların pozulması və suda həll olmasını təmin etmək üçündür. Mən fosforun avqustun 15-dən sonra verilməsini israrla tövsiyə etməyimin səbəbi də elə almanların etdiyi işlə eyni mahiyyətdədir. Yəni bizim fosforlar əsasən qranul fosforlardır. Ona görə də məcburuq ki, yağıntılardan öncə tətbiq edək ki, yaza qədər sadəcə qranulları pozulsun. Hansısa elementlər tərəfindən tutulması filan bu söhbət qranul fosfora aid deyil. Çünki reaksiya getməsi üçün həmin qranulların ilk öncə pozulması lazımdır. Məsələn, biz amafos istehsal edirik. Biz apatit qayalarını gətiririk, amafos istehsal edirik də. Yəni qayalar öncə gedir sement zavodda üyüdülür. Üyüdülmə 1000 mikron olduqda həmin tozu biz reaksiyaya verdikdə təxminən maksimum 48%-ə qədər amafos əldə edə bilirik. 48%-li amafosa. Əgər bunu 20-50 mikron arasında üyüdürüksə, o zaman 69%-li bir amafos əldə edirik. Orada indi azotun tənzimlənmək üçün, ümumi faiz nisbətini qurmaq üçün amonyak, dolomit filan bu şəkildə istifadə olunur və onu 2,52 nisbətini ayarlayırıq. Yəni əgər heç üyütmə olmasa, bromoya ilə apatit qayalarını gətirsək, 5%-li amafos əldə etmək belə mümkün deyil. Qranulların da, yəni amafosun qranullarının da eyni ilə alüminium, dəmir və s. katyonlarla reaksiyaya girməsi üçün, yəni torpaq tərəfindən tutulması üçün ən az 2000 mikrona qədər pozulması, dağılması lazımdır. Yəni 2000 mikron nə deməkdir? Pudra deməkdir. Bu qranulların dağılması isə avqustda torpağa verilməsinə baxmayaraq, bəzən heç növbəti avqusta qədər torpaqda pozulmadan qalan şüşəvari qranullara rast gəlinir. Yəni Rasim bəyi mən MAP mövzusunda dəstəkləyirəm. Toxumun ilkin ehtiyaclarının miqdarında fosfor onsuz da torpaqda olur. Növbəti fazalardakı ehtiyacını qarşılamaq üçün MAP gübrəsi və ya digər fosfor ağırlıqlı NPK gübrələri yazda verilə bilər. Biz də Alman fermerləri kimi MAP-ı 10 qat qiymətinə deyil, ucuz əldə etsək, tövsiyə edərdim ki, amafos yox, MAP verilsin. İkinci bir məsələ var ki, çəkilişdə sual verir ki, Almanlar bunu yanlış mı bilir, payızda vermir. Yəni Almaniya elə də kənd təsərrüfatı elmi nailiyyətləri ilə tanınmış ölkə deyil. Söz yox ki, dövlət bir şəkildə ölkənin bütün sahələrinin inkişafına maraqlı olmalı. Hərbisindən tutmuş kənd təsərrüfatına qədər. Bu biraz gülməli olsa da elə bizim ölkədə də belədir. Yəni inkişaf etməsə də bizdə də inkişaf etmək üçün kənd təsərrüfatına subsidiyalar, müxtəlif az faizli kreditlər filanlar ayrılır. İndi Bakıdan fermerə çatana qədər yolda nə qəzalar baş verir, o başqa bir mövzudur. Amma kənd təsərrüfatının inkişafı ayrı bir şeydir. Elmi nailiyyətləri ölkəsi olmaq isə ayrı bir şeydir. Almanlar da yəni inkişaf etmiş qonşu ölkələrin kənd təsərrüfatı bacarıqlarını ölkəsində tətbiq edir. Yəni biz artıq Almaniyanı təqlid etməyimiz üçüncü əl olmaq olur. Çünki Almaniya Avropanın ən məhsuldar torpaqlarına sahibdir, amma bütün qonşu ölkələrdən geridədir. Yəni Hollandiya, İspaniya, Fransa, Yunanistan kimi dünyanın bütün ölkələrinin yararlandığı kənd təsərrüfatı ənənələrindən Almanlar da yararlanır. Yəni bizim ölkədə illərdir İspan, Fransız, Yunan mütəxəssislər akademik məsləhətlərindən verir. Yəni fermerlərimiz ondan yararlanır. Birinci əli qoyub, niyə ikinci əldən yararlanaq ki? İspan və Yunan mütəxəssislər bütün Asiya ölkələrində fəaliyyət göstərir. Yəni Polşada, Moldaviyada, Ukraynada, Özbəkistandan ta İrana kimi İspan, Yunan mütəxəssislər fəaliyyət göstərir. Alman mütəxəssislərin hansı təsərrüfatda konsultat kimi fəaliyyət göstərdiyinə rast gəlibsiniz? Mən rast gəlməmişəm şəxsən. Keçək fosforun mənimsənilməsi mövzusuna. Yəni bildiyiniz kimi elementlərin birinin digəri ilə çoxluğunda, azlığında sinergist və antagonist münasibətləri də olur. Eyni zamanda da fosforunda bir çox katyonlar başda mis və sink olmaqla antagonizmi var.
Mis və sinkin çoxluğu fosforun mənimsənilməsinə əngəldir. Amma bu tip fosfora mane olma ortalama 4-5%'dir. Maksimum rast gəlinən hədd 10%'dir. Amma torpağın temperaturunun fosforun mənimsənilməsinə mane olması 90%'dir. Yəni qışda demək olar ki 100% fosforun mənimsənilməsini önləyir. Bu da ona gətirib çıxardır ki, bəli, fosforu qışda yox, yazda vermək lazımdır. Əslində vermək lazımdır, yox. Bitkilər yazda mənimsəməyə başlayır. Hə, indi yazda necə mənimsəyir mövzusuna gəldikdə isə yazda qranulları diri-diri udur. Təbii ki, yox. Hətta parçalanmış toz dənəciyi belə bitkinin həm simpilyar, həm asimpilyar qidalanması üçün böyük ölçüdədir. Yəni hüceyrələr arası boşluqlarda da, hüceyrələrdə də daşınması mümkünsüzdür. Çünki toz dənəciyi belə həddən artıq iri bir ölçüdür. Onun suda həll olması və iyonlaşması lazımdır ki, bitki onu rahatlıqla mənimsəsin. Azərbaycanda hansısa elə bir amafoz tanıyırsınız, bu suda qarışdırıldıqda rahatlıqla həll olunsun. Təbii ki, yoxdur. Hətta biz toz amafoz təklif edirik. Onun belə 60% suda həll olur. Nəysə, bura qədər elə bilirəm ki, bir neçə əsas detalı önə çəkdim ki, anlaşıla ki, müqayisə yanlışdır. Yəni, bu müqayisənin özü yanlışdır. İndi isə torpaqdakı orqanik maddənin miqdarına diqqət çəkmək istəyirəm. Alman torpaqları az öncə qeyd etdiyim kimi Avropanın ən gözəl torpaqlarıdır. Orqanik maddə baxımından zəngin torpaqlarda fosforun hansısa elementlərlə tutulması mövzusu əhəmiyyətsizdir. Çünki fosforun mənimsənilməsində orqanik maddə ən öndə kriteriyalardandır. Orqanik maddə baxımından bizim ancaq Gədəbəy torpaqlarını Alman torpaqları ilə müqayisə etmək olar. Bizim torpaqlarda 5 litr qumat istifadə edən kimi məhsuldarlıq ciddi şəkildə dəyişir. Alman torpaqlarında isə qumat heç məhsuldarlığa qıdıq vermir. Çünki torpaq zaten orqanik maddə baxımından zəngindir. Bu da elə bilirəm ki, yanlış müqayisənin bir detalı kimi qeyd edilə bilər. Digər bir məsələyə gələk. Təbii ki, tutulan iradlardan biri də Almanlar az fosfor istifadə edir deyəcəksiniz. Biz isə çox. Amma elə deyil. Torpağın orqanik maddəsi nə qədər çoxdursa, orada sadəcə fosfor hesablanır bitkiyə. Yəni orada biz də az istifadə edəcəyik. Eləyirik zaten. Torpaq, məsələn, Gədəbəy torpaqların nümunə göndərəndə, analiz göndərəndə onlara tövsiyəmiz zaten az olur. Amma orqanik maddə nə qədər azdırsa, o zaman iyon dəyişim keyfiyyəti aşağı olur torpağın. Torpaq tərəfindən tutulma probleminin ən az olduğu elementlərdən biri fosfordur. Yəni kalsiumun torpaqda tutulması ilə fosforun tutulmasının müqayisəsi heç müqayisə olunmayacaq dərəcədədir. Bizim torpaqların isə orqanik maddəsi yox dərəcəsindədir. Ona görə də biz fosforu hesablayanda ilk öncə torpaq katyonlarına, daha sonra məhsuldarlığa hesablayırıq. Məsələn, hektara 350 kiloqram amafoz hesablananda onun 125 ilə 225 kiloqram arasında miqdarı sadəcə torpağın katyonlarına hesablanır. Yerdə qalan miqdarı isə hədəflənən məhsuldarlıq. Məsələn, Quba zonasında 100 kiloqram amafoz torpaq üçün hesablanır. 200-300 kiloqram isə məhsula hesablanır. İmişli Ağcabədi zonasında 300 kiloqram torpağa hesablanır, 100 kiloqram məhsul üçün hesablanır. Yəni 100 kiloqram amafoz isə məhsul üçün hesablanır. Amma orqanik maddə 3.5-dirsə, torpaq katyonlarına amafoz hesablanmasına gərək olmur. Təkcə məhsula 50-100 kiloqram amafoz hesablansa yetərlidir. Bildiyimiz kimi torpaqda gil və qum tərəfindən kalium, kalsium, maqnezium kimi katyonlar tutulur. Bu katyonların bitkinin istifadəsinə buraxılmasını təmin etmək üçün ya orqanik maddə, ya da fosfor verilməlidir. Yəni ona görə də məcburuq ki, biz almanlardan daha çox fosfor istifadə edək, daha çoxu isə məcburuq ki, ucuzundan istifadə edək. Kanadada da o qədər aqronomik tədbirlər var ki, xüsusilə çiyələkdə şəxsən özüm müşahidələr aparmışam. Bizim ölkə üçün o tədbirlərdən danışmaq heç də doğru deyil. Hər gördüyümün arxasında elmi də görməyə məcburam. Yoxsa elə bir elm onsuz da bizim kənd təsərrüfatının ana qanunudur. Yəni Şəkidə taxılı 150 kiloqram amafoz, Kürdəmirdə də. Və yaxud da Bərdədə də pambığa 150 kiloqram amafoz, İmişlidə də. Bu ənənə zaten var bizdə. Ölkə daxili hesabsız kitabsız təqlidimiz onsuz da yetərincədir. İndi də hesabsız kitabsız xarici ölkələri kopyalasaq yaxşı olmaz. Yəni onların gördüyü hər bir işin arxasındakı elmi də görməyə məcburuq. Bizim ölkə zaten bu baxımdan problemlərimiz yetərincədir. Bir də hesabsız kitabsız almanları da kopyalamağımız məncə doğru olmaz.